Dostlar biz keçək öz əsas mövzumuza. Bu günləri bizim məhkəməmiz davam eləyir. Məhkəməmiz bilirsiniz, Bəkir Orucoğlu'nun işi ilə bağlıdır. Bəkir Orucoğlu'nun işi nə qədər böyük həcmli olsa da onu olduğu kimsə çatdıracağam. Və eyni zamanda Vüsal Ələkbərovun, bilirsiniz ki, Tətər işi ilə bağlı, ümumiyyətlə ordumuza qarşı Xanlar Vəliyevin törətdiyi bu cinayətlə əlaqədar ayrı-ayrılıqda 4 ya 5 cinayət işi var, proses gedir. Onların hər birinin deməli çox səhifəli ittihamları var. Ümumi səhifələrində materiallar var. Amma mən onların hamısını sizə təqdim edəcəm mütləq. Onun başqa yolu yoxdur. Gör, nə sanır özünü bu dığa oğlu dığa. Sürüləyib ölkəmi zülmətə, qaranlığa. Bu dərd elə dərddir ki, çətin dünyaya sığa. Millət ya kükürəyəcək, ya qəhirdən öləcək. Bax, onda bayrağımız qeyrətlə yüksələcək. Hələ dediyinə bax, maşa oğlu maşanın. PKK canisi tək ortada dolaşanın, bir dırnağı değilsen sen bu kurban paşanın, gelecek Celladoğlu, divan günün gelecek, bak onda bayrağımız gayretle yükselecek. Bilirik, aramızda çoxdur senin tək artan, düşmən köpəklərinin sığınıb altda yatan. Sizsiniz danışdıqca cəmdəyi qana batan, bu millət zibil kimi sizi yoldan siləcək. Bax onda bayrağımız qeyrətlə yüksələcək. Qalmışıq gör nə gündə, hampaların əlində, yüz minlərin qanı var cinayət əməlində. Gəlir, millətim gəlir ağatının belində. Azadlıq sədaları üfükləri dələcək. Bax onda bayrağımız qeyrətlə yüksələcək. Torpaq alınmalıdır ağuşundan yadların. Yaddaşında hökmü var neçə igid adların. Ruhuyla poladların vətənin qəm kölgəli üzü yenə güləcək. Bax onda bayrağımız qeyrətlə yüksələcək. İnşallah, inşallah, mütləq, mütləq. Dostlar, deməli, iş üzrə təqsirləndirilən şəxs qismində dindirilmiş Müdafiə Nazirinin 2-ci Tədqiqat Bölməsinin rəis müavini vəzifəsində işləmiş Məmmədov Rahib Ramazanoğlu, təhqiqatçıdır bu adam, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 445-3 filan maddələri ilə elan edilmiş ittihamla özünü təqsirli bilməyərək ifadəsində göstərmişdir ki, o, Kapitan Əbilov Vurğun İdris oğlunu, Maxi Əsgər Piriyev Nizaməddin Nizam oğlunu, Əsgər Behbudov İlham Məmməd oğlunu, Maxi Quliyev Yasin Hakim oğlunu ümumiyyətlə tanımamış, adları çəkilən şəxslərlə heç bir vaxt təmasda olmamış, onlardan izahat almamış, izahatların alınması prosesində iştirak etməmiş, onları heç vaxt qeyri-insani proseslərə məruz qoymamış, onlara şəxsən işgəncə verməmiş və orada bu proseslərdə iştirak edən hər hansı bir şəxsə belə bir göstəriş verməmişdir. O, tanımadığı bir əskərdən izahat almış və bundan sonra bölməyə qatmış, qeyd etdiyi müddətdə heç kimin qarşı işgəncə verməmişdir. Dostlar, təhqiqatçılar orada bilirsiniz, bir neçə təhqiqat idarəsinin iştirak edibdir. Biz hələlik bilmirik bunların hansıdır. Bu Müdafiə Nazirindən gələndir, Praxoqdan da haradandır bilinmir bunlar, biləcəyindir. O, 2017-ci ilin may ayının əvvəllərində xidmət etdiyi 2-ci təhqiqat bölməsinin rəisi Binnət İsmailov, onu təhqiqatçı İlham Əsənov, Şahin Cəfərov və adların xatırlamadığı təhqiqatçıları xidməti otağına çağıraraq, onlara təzili olaraq hərbislərin izahatlarının alınması üçün 703 nömrəli hərbi hissəyə getməyi tapşırmışdır. Onlar ora hansı səbəbdən getmələrini bilməmiş, lakin şəxsi maşınlarına əyləşərək 703 nömrəli hərbi hissəyə getdikdə NMB-nin qarşısında rütbəsini xatırlamadığı hərbisi onlara 708 nömrəli hərbi hissəyə getmələrini bildirdikdə onlar geri qayıdaraq Yevlağ rayonu Aran qəsəbəsində yerləşən 708 nömrəli hərbi hissəyə getmiş, hərbi hissədə içəri daxil olduqda Müdafiə Nazirliyinin hüquq idarəsindən göndərilmiş baş təhqiqatçı Mayor İntiqam Məmmədov onları qarşılamış. Orada düşmənlə əməkdaşlıq etməklə şübhəli bilinən şəxslərin izahatlarının alınması zərurətinə yarandığını onlara bildirmişdir.
Həmin vaxt orada yerləşən söhbətgahda birinci ordu korpus komandirinin hüquq işləri üzrə köməkçisi mayor Fuad Ağayevin əyləşdiyini görmüşdür. Həmin vaxt onlara orada yerləşən köhnə hərbi hissənin inzibati binalarından birində otaq ayrılmış və İntiqam Məmmədovun göstərişi ilə İntiqam Məmmədov və Müdafiə Nazirliyinin deməli hüquq idarəsinin təhqiqat şöbəsinin əməkdaşıdır. İntiqam Məmmədovun göstərişi ilə tanımadığı, üzlərində maska olan hərbiçilər adlarını xatırlamadığı hərbiçinin qolundan tutaraq onun yanına gətirmiş. O yana gətirilən adını və soyadını xatırlamadığı hərbiçidən izahat aldıqdan sonra həmin maskalı hərbiçilər izahat almış olduğu hərbiçini onun yanına aparmış və digər hərbiçini izahat almaq üçün gətirmişlər. Dostlar, bir dəqiqə fikir verin, xahiş edirəm. Deməli, bu təhqiqatçı rəsmi deməli, vəzifə daşıyır. Vəzifəsi bunu təhqiqat aparmaqdır. Buna görə də sizin verdiyiniz vergi hesabına adam əmək haqqı alır. Adam elə ifadə verir, adamlar özdən elə aparırlar ki, sanki heç bir qanmırlar, bara düşünmürlər o əzinəsin eşkəyinin vəziyyətindədir bunların hamısı. Onu elə belə bugün oxumadım dostlar. Azərbaycanda eşkəylərin sayı çoxdur. Mən istəyirəm, hamınızı biləsiniz. Sizin də qohumların arasında 100% eşkəylər var. Anlamırlar, bara düşünmürlər. Yəni, həqiqətən anlamazlar bu şeyləri. Ta o vaxta qədər ki, caravar, qanun bunları pardaqlayır. Deməli, bu adam qanır ki, təhqiqata gətirilən adamın qolu bağlı olmamalı. Niyə qolu bağlı olmalı? Niyə döyülməlidir? Niyə söylməlidir? Adam etiraz eləmir. Xatırlayırsınızsa, polkovnik Elnur Məmmədov deyirdi ki, Elçin Əliyev adı yaramaz, müdafiə nazirində bu gündə vəzifə tutur. Öz təhqiqatçıları ilə həmin işgəncə prosesində iştirak edir. Və Elçin Əliyev Elnur Məhkəmiyə, buyurun, faktlar ortada. Bu qədər fakt olur ki, Elçin Əliyev doğrudan da həmin o işgəncə prosesində iştirak edilən təhqiqatçılara rəhbərlik eləyibdir. Elnur Məmmədova 6 ay azadlıqdan məhrum etmə cəzası verdilər. Hansı ölkədə yaşadığınızın fərqində bir daha olun. Baxmayaraq ki, bugünə qədər sizə təqdim etdiyim materiallar kifayət qədərdir ki, siz ailəsiniz ki, kişi, ləyaqətli millət belə vəziyyətdə yaşamamalıdır. Ləyaqətli millət belə vəziyyətdə yaşamamalıdır. Orada olduğu müddət ərzində təxminən 2-3 nəfər hərbisinin izahatı onun tərəfindən alınmış və həmin izahatlar İntiqam Məmmədova təqdim edilmişdir. 2-3 nəfər hərbisinin izahatını aldıqdan sonra İntiqam Məmmədov ona orada olan 2 nəfər kompüter ilə yazan təhqiqatçılara köməkli etməsini tapşırmış. O intiqamın tapşırığından sonra kompüterdə statistik cədvəl quraraq izahatı alan digər təhqiqatçılar onlara yaxınlaşaraq həmin hərbiçilərin ad, soyad, rütbə, ora gətirilmə tarixi, harada xidmət etmələri barədə məlumat verdikdən sonra o da həmin məlumatları cədvəl şəklində kompüterdə yazmış və günün sonunda digər təhqiqatçılar kimi İntiqam Məmmədova təqdim etmişdir. Konver qrupları orada bir ücdən tök gətirirlər maşın-maşın. Xaxın balası gətirirlər, bunlar orada artıq kompüterlər. O qədər iş gelir ki, o da damın işləndə verirlər ki, artıq o fərdi yazmağına çatıra bilmirlər. İşi bölüblər, kompüterdə ancaq elə belə avtomatikləşdiriblər prosesi. Onlar orada gətirilmiş hərbiçilərin qeydiyyatını aparan zaman İntiqam Məmmədov bir neçə dəfə yanına gələrək kompüterdən həmin siyahıya baxaraq çıxarışlar etmiş. Orada bir neçə gün müddətində qalaraq kompüterdə yazışma apardığı müddət ərzində 2-3 dəfə 1-ci Ordu Korpus komandirinin Hikmət Həsənovun, onun mavini polkovnik Babək Səmətlinin bir dəfə də Rav Kişevin ora gəldiyini görmüşdür. İqbal Ağazadə, diqqətlə qulaq az, PKK dölü, tülkü. Diqqətlə qulaq az, bil ki, Hikmət Həsənov, sən deyən kimi xəbər verib ki, gələm onun qarşısını alaq, yoxsa bu işgəncələrin təşkilatçısıdır. Təxminən 3-4 gün orada qaldıqdan sonra bir neçə hərbi prokurorluğun əməkdaşları oraya gələrək, otaqlara yerləşdikdən sonra o və digər təhqiqatçılar öz xidməti yerlərindən qaytarılmışlar. Görürsünüz dostlar. Demək, may ayın əvvəlidir, istindax gedir. Adam yazdı ki, bizdən işə aldıra verdilər hərbi prokurorluğa. Dostlar, iş hərbi prokurorluğa keçəndən sonra əlavə onlarla adam ölüb, yüzlərlə adam işgəncə verir, minlərlə adam işgəncə verdi burada. İqbal deyir ki, sən demək, Hikmət Hacızadə göstəriş verib.
xəbər verib, xandan verib, göstəriş verib, işkəncənin qarşısını alıblar. Təxminən 3-4 gün orada qaldıqdan sonra bir neçə hərbi prokurorluğun əməkdaşları oraya gələrək otaqlara yerləşdikdən sonra o və digər təhqiqatçılar öz xidməti yerlərinə qaytarılmışlar. Orada olduğu müddət ərzində Hikmət Həsənov hərbi hissəyə gələrək Fuad Ağayevə onun tanımadığı digər şəxslərə göstəriş verdiyini görmüşdür. Məmmədov İntiqam Şərifoğlu heç vaxt oğlu ilə heç vaxt bir yerdə olmamış, işləməmiş, sonuncunun xidmət əsnasında tanımış, onunla heç bir qohumluğu, ədavəti və düşmənçiliyi olmamışdır. Xidməti yerlərinə qayıtdıqdan sonra 2017-ci ilin may ayının sonlarında 2-ci təhqiqat bölməsinin rəisi Binnət İsmailov, onu ilə Məsanov, Zamiq Mustafayev və Şahin Zəfərov xidmət otağına dəvət etmiş, həmin vaxt otaqda Müdafiə Nazirliyinin Hüquq İdarəsindən göndərilmiş baş təhqiqatçı Mayor İntiqam Məmmədov onunla gəlmiş Təbriz Akbayev adı təhqiqatçını görmüş. Həmin vaxt Binnət Həsənov İntiqam müəllimin Müdafiə Nazirliyinin xüsusi tapşırığı ilə bura gətirildiyini və burada düşmənlə əməkdaşlıq etməkdə şübhəli bilinən şəxslərin izahatlarını alacağını söyləmişdir. Bundan sonra Həsənov İntiqam Məmmədov Müdafiə Nazirliyindən bu məsələlər üçün xüsusi olaraq bura göndərildiyini və bu proseslərə rəhbərlik edəcəyini demiş, onlara bu proseslərdə köməkliyə edilməsi və işin səmərəli təşkili üçün korpusdan maskarı şəxslərin də onların tabiçiliyinə verildiyini bildirmişdir. Bu təhqiqatçı adam qanır ki, maskalı adam təhqiqatda iştirak edə bilməz. Cənab Prosesuar Məcəlləsində dostlar, təhqiqatın istintaqın aparılma yeri, vaxtı, qaydası haqqında müfəssəl yazılıbdır, ətraflı. Ətraflı yazılıb. Deməli, qanun tələbinə görə bu təhqiqatçı gözəl bilir ki, dindirmə protokolunda dindirmə zamanı iştirak edən bütün şəxslər qeyd edilməlidir. Mən o vaxtı, deməli, Əli Kərimin vəkili idim. 94-dür, nesancı ilə dedilər ki, ay nə bilim, cibindən top çıxıb, tank çıxıb, bumbara çıxıb. O zaman belə bir hadisə oldu. Deməli, Əli Kərimini dindirirlər, müstəntiq dindirir, otaqda 3 nəfərik. Müstəntiq, Əli, mən. Bu dəmdə bir nəfər girdi içəri, mən də bunu tanımıram üzdən kimdir. Çox belə tərbiyyəsiz bir formada. Girdi içəriyə, ayağım belə qaldırdı, sağ ayağını qoydu tabletkanın üstünə, dirsəkləndi dizinə, başladı kobud ifadələrlə danışmağa. Bizim aramızda mübahisə düşdü oyla. Sən kimsən, mən dedim, bu nə hərəkətdir belə? Mən buranam ağasıyam, mən buranı sadıyorum, mən şey, bu da ağa bir dənə budur, müstəntiqdir. Şey, çıxın bari, mani olmuyor. Müstəntiqə də irət bildirdim ki, qardaş, bu adam kimdir, onu qov buradan. Dedi, yox, bu bizim rəisimizdir. Sonra mən bildim ki, Adil ilə bilim, İsmail o nə idi? Adil Əliyevinə belə bir istintaq şöbəsində o vaxtı Bakı şəhər baş polis idarəsində adam var idi, ədəbsiz, əxlaqsız biri. O sonra da bir şahidin anasını orada zorladığına görə onu həbs elədilər. Nəsə, onda mən o müstəntiq ilə mübahisə elədim. Dedim, xahiş edirəm, mən itiraz eləmirəm o modda iştirak eləməyinə. Yaz protokola ki, həm də flanket iştirak eləyir və bunun hərəkətlərini yaz. Bu özü dedi, küsur uşaq işbaq var burada. Aramızda böyük bir bahsə düşdü. Qısa müddətdən sonra Əli Kərim mənə intiqam imtina elədi ki, mən istəmirəm vəkil, mənə lazım deyil. Deməli, dostlar, qanun yəni demək istəyirəm, tələb edir ki, istintat dindirmə zamanı kim iştirak edir, hamısı adı qeyd olunmalıdır mütləq. Video təkcə apardısa, mütləq çəkilməli üzləri ki, kim iştirak edir. Amma siz diqqətlə baxsa görərsiniz ki, istər bu işdə, tərtər işində, İstə Azərbaycanda apardan bütün cinayət işlərində bu qanun icra olunmur. Kim gəldi, kim getdi, bir baxın. Özləri ifadə verirlər ki, orada qara maskarı, nə bilim, kimlər, kimlər iştirak eləyib. Özdə bir yuxu en qədər. O zaman aparlan istintaq işlərinin heç birində protokolda müstəntiqdən başqa ikinci adamın adı yazılmayıbdır ki, burada
Deyək ki, hüquq idarəsindən filankəs iştirak elədi. Ya Harvestiyadan Neymət filankəsov gəldi iştirak elədi Məmmədov. Teymur Məmmədov. Hikmət Həsənov. Mahid Barxudarov. Yox, heç birinə yoxdur. Bu nəyə göstərdim? Onun sübut edir ki, bu təhqiqatçılar qəstlə və bilə-bilə qanunsuz iş aparıblar, adamları qanunsuz cəlb ediblər, döydürüblər, işlədə veriblər. Bunun başqa bir izahı yoxdur. Bundan sonra deməli, ağa Məmmədov İntiqam Şərifoğlu ilə heç bir vaxt bir də işləməmiş, sonuncunu xidmət əsnasında tanınmış, onunla heç bir qovluğu, ədavəti və düşmənçi olmamışdır. Xidməti yerlərinə qayıtdıqdan sonra 2017-ci ilin may ayının sonlarında İkinci Təhqiqat Bölməsinin rəisi Binnət İsmailov, onu İlə Məsanov, Zamin Mustafayev və Şahin Zəfərov xidmət otağına dəvət etmiş. Həmin vaxt otaqda Müdafiə Nazirinin hüquq idarəsindən göndərilmiş baş təhqiqatçı Mayor İntiqam Məmmədov və onunla gəlmiş Təbriz Akbayev. Noxlu ola bir deyəsən, deyilmi? Həmin hərbi qulluqçulara başlarında qara rəngli maska və əllərində silah olan təxminən 4-5 nəfər nəzarət etmiş. İntiqam Məmmədov həmin maskalı şəxslərə də göstəriş vermiş. Baxın, deməli, təhqiqatçılar qara maskalı adamları, tanımadı adamları idarə edirlər. Onların yanında gətirmiş hərbiçilərin bir hissəsini avtomobil parkından, parkının yanındakı əsgər yataqxanasına yığmağa tapşırmışdır. Bundan sonra İntiqam Məmmədovla birlikdə həmin əsgər yataqxanasına getmiş, həmin bir mərtəbəli əsgər yataqxanası MBM-dən təxminən 400 metr məsafədə olmaqla sağ çin istiqamətində yerləşmişdir. İntiqam Məmmədovun göstərişi ilə həmin maskalı şəxslər sıra meydançasına düzülmüş, şəxslərin bir hissəsini əsgər yataqxanasının qarşısına gətirmiş, bundan sonra onlar orada bir müddət gözləmiş və İntiqam müəllim maskalı şəxslərlə həmin şəxsi heyətlə birlikdə əsgər yataqxanasına girmiş, həmçinin giriş qapısına iki əli silahlı maskalı şəxslər nəzarəti kimi qoymuşlar. Təxminən bir saatdən sonra İntiqam həmin əsgər yataqxanasından bayra çıxaraq onları içəri dəvət etmiş. Həmin vaxt əsgər yataqxanasının dəhlizində əli silahlı maskalı şəxslərdən başqa heç kim olmamış. Həmin vaxt girişdən sağ çin istiqamətində olan ikinci otağa həmin şəxsləri yığdıqlarını bilmişdir. Bundan sonra girişdən sağ tərəfdə birinci otağı təhqiqatçı Seymur Ağayevə, sol çinində birinci yerləşən otağı isə Zamiq Mustafayevə, İləm Həsənova və Təbriz Akbayevə digər otaqlardan birini isə ona vermişlər. Həmin gün bir nəfər tanımadığı hərbisini intiqamın iştirakı ilə maskalı şəxslər onun yanına yatırmış və intiqam ona həmin şəxsin izahatının alınmasını tapşırmışdır. O həmin hərbisinin izahatını alan zaman xidmət etdiyi ikinci təhqiqat bölməsindən iş yoldaşlarından biri zəng vuraraq Ramiz adlı ustanın gəldiyini və işi başa çatdırmaq üçün ona ora getməyini demişdir. İkinci təhqiqat bölünməsində təmir işləri getmiş, həmin təmiri Ramiz adlı usta etmiş, lakin əyyaşlıqla məşğul olduğundan onların işinə yubatmış, bu həmin vaxt İntiqam Məmmədova təhqiqat bölünməsində təmir getməsi ilə bağlı məlumat verdikdən sonra sonuncudan izaz alaraq bölməyə getmiş, təxminən bir gün sonra yenidən izahat almaqda təhqiqatçılara köməkliyə etmək üçün 037 nömrəli hərbi hissəyə getdikdə ona söhbətgahda tibb ekspertinin gəldiyini və bu səbəbdən də ekspert getdikdən sonra gəlməyini demişlər. Təxminən 1-2 gün sonra yenidən ora gedərək adını xatırlamadığı tabeliyində olan təhqiqatçıya icraatında olan materialda problem yarandığı üçün hərbi prokurorluğun irad bildirdiyini, bu səbəbdən də orada izahatı alınan hərbiçi ilə işini bitirdikdən sonra tədri prokurorluğa getməsini tələb etmişdir. Adam deməli, tabiçində olan təhqiqatçının adını tanımır ki, kim bir deyibləri. Həmin vaxt bayırdan qışqırıq səsi gəlmiş, İntiqam Məmmədov görmədiyi hərbiçilərdən birinin üstünə qışqıraraq yalan məlumat verdiyini ona bildirmiş, o həmin təhqiqatçıya öz tələbini etdikdən sonra təhqiqat bölməsinə qayıtmış, orada gedən təmir işlərinə nəzarət edərək xidmətini davam etdirmişdir. 037 nömrəli hərbi hissədə olduğu müddət ərzində İntiqam Məmmədovun daim orada olduğunu, izahat alan təhqiqatçılara və üzlərində maskalı olan hərbiçilərə
nəzarət etdiyini və göstərişlər verdiyinin şahidi olmuşdur. Əziz vətəndaşlar. Bu intiqam Məmmədov haqqında siz bilirsiniz, ziddiyyətli ifadələr var. Onun deməli, onunla bərabər eyni cinayət törədənlər bir-birini təbii ki, müdafiə etməyə çalışırlar. Deyirlər ki, intiqam Məmmədov çox belə səviyyəli, savadlı, döyməyib, söyməyib. Bax, burada eşidirsiniz. Şahid yazır ki, bütün bu təhqiqat proseslərində rəhbərlik edirdi intiqam Məmmədov. İndi mən sizə bir sual verirəm, münsiflər məhkəməsinin üzvləri kimi. Münsiflər heyətinin üzvləri kimi. Bu da hakim mənə. Siz deyəcəksiniz, təqsirkarı yoxsa yox, mən cəza kəsəcəm onlara. Siz də fikirləşirsiniz. Doğrudur mu belə bir şey mümkündür? Yüzlərlə, minlərlə işlərində görən və öldürülən var orada. Bunlar da hamısı bu təhqiqatda keçib. Təhqiqatın da müdürü İntiqam Məmmədovdur. Yaxşı, İntiqam Məmmədov bu işkəncəni təşkil eləməyibsə, verməyibsə. O sonunda bu adamın istintağından keçən adamlara işkəncəni kim verib? Kim o şərait yaradıb? Necə fikirləşirsiniz? Bu İntiqam Məmmədov kimdir? Bu işkəncə verib, verməyib burada sizcə. Sadəcə olaraq mən bu sizlərə bunu deyirəm ki, hüquq baxımından məlumatınız olsun. Burada mı hüquqşünas olmağa ehtiyac yoxdur. Deyək ki, mən durmuşam elə bir mövqədə ki, siz hamınız burada keçməlisiniz. Və bu keçidə də mən nəzarət eləyirəm. Siz keçəndən sonra o tərəfdə görürlər ki, sizin hamınıza xəsarət yetirilib. Birin gözünü altı qaralıb, birin qabırqasırıb, birin başı əzərib, reyniyib. Buna günahkar sizə kimdir? Fikirləşin, ağır sualdır, belə çox satır sualdır. Hər halda siz fikirləşsiniz, mən biləyəm ki, tapacaqsınız. Sırosiyyədə nömrələr hərbi istədə olduğu müddət ərzindən İntiqam Məmmədovun daim orada olduğunu, izaha dalan təhqiqatlara və üzlərindən maska olan hərbislərə nəzarət etdiyini və göstərişlər verdiyinin şahidi olmuşdur. O, orada digər yüksək rütbəli zabitləri görməmiş, izahatları alınan hərbislərin ad, soyad və rütbələrini xatırlamamışdır. Maskalı şəxslərin izahatdan sonra həmin hərbisləri har aparmasından məlumatı olmamış, onlardan yalnız izahat almış, ora sorğu-sualla bağlı yatırmış şəxslərin taliyi barədə məlumatı olmamışdır. İntiqam müəllimin özü izahat almamış, yalnız orada baş verən proseslərə ümumi rəhbərlik etməklə işləri təşkil etmişdir. O, qeyd olunan proseslərdə heç kimi döyməmiş, vurmamış, yalnız bu proseslərdə təhqiqatçı kimi izahat almışdır. O, heç vaxt başlı maska taxıb, kiməsə işkəncə verməmişdir. Məsələ, dedi, kişi ifadəsini verdi, bununla da işin göb bitmiş hesab elədi. Dostlar, indi bu çox maraqlı da axı, mən dedim mən sizə. Adamlar faktikaları hamı işkəncə alıb. Bunların təhqiqatından keçən hamı işkəncə məruz qalıb. Hamı sual yaranır ki, bu necə olubdur?